Bugün 26 noyabr tarixi Azərbaycan kəlağayısı günüdür. Azərbaycan qadınının gözəllik simvollarından biri olan kəlağayı milli dəyərlərimizdən biridir. Dünya inciləri siyahısında da yer alan bu milli sənətimizin yaşaması, təbliğ edilməsi, nəsillərdən nəsilə ötürülməsi çox vacibdir. Çünki kəlağayda Azərbaycanın qədim tarixi, mədəniyyəti, adət-ənənələri, etnografiyası, folkloru yaşayır. Azərbaycanda kəlağayı istehsalı ta qədimlərə gedib çıxıb. Təbriz, Gəncə, Şamaxı, Şəki, Naxçıvan şəhərləri yüksək keyfiyyətli kəlağaylar hazırlayan şəhərlər sırasında olub. Bu baş örtüyünün bir çox bölgələrdə istehsal olunmasına baxmayaraq, kəlağayı şimal qərbdə yerləşən Şəki şəhərində və İsmayıllının Basqal qəsəbəsində daha geniş yayılıb. Kəlağayının daha çox məhz bu bölgələrdə toxunmasının və yüksək keyfiyyətinin səbəbi heç şübhəsiz Şəki ipəyidir. Kəlağayı basma naxış üsulu ilə həndəsi və ya nəbati naxışlarla bəzədilir. Naxışların hər biri isə özündə böyük məna ehtiva edir. Kəlağayının naxışlarının müəyyən üslubu var və onu hazırlayan hər kəs bu üsluba riayət etməlidir. Üzərində olan naxışlar dünyanı və kainatı təsvir edir. Kənarındakı haşiyələr isə dağ anlamındadır. Bu insanları qoruyur. Kəlağaylar içərisində şah buta, saya buta və xırda buta çeşnilərindən daha çox istifadə olunur. Heyratı, soğanı, istiotu, albuxarı, yeləni adlı əlvan kəlağaylar da vaxtı ilə yaxın şərq və Qafqaz xalqları arasında böyük şöhrət qazanmışdı. Kəlağaylarımız hər zaman naz gəmzəli, şux yerişli Azərbaycan qadınlarının bənzərsiz gözəlliyinə xüsusi bir sir, müəmma qatıb. Tarixən insanları valeh edən kəlağaylar. İndi də insanların diqqət mərkəzindədir və onların üzərinə vurulan naxışlar tarixdə kişilər tərəfindən hazırlanıb və basma üsulu ilə tətbiq edilib. Kəlağayını Azərbaycanda vaxtı ilə yeni qurulan ailənin təməli hesab edirdilər. Belə ki, kəlağayını oğlana bağışlayan qız eşqinə ömürlük sadiq qalacağına and içərmiş. O, həmçinin toya qonaq gələn qadınların da xonçasında ən dəyərli hədiyə hesab olunardı. Qadınlar yas mərasimində qara, toy mərasimində isə əlvan naxışlı kəlağaylar örtərdilər. Gəlin gətirilərkən onun başına ağ örpə örtmək, arabasının qabağına ya da mindirildiyi atın boynuna soğanı, narıncı, zoğalı kəlağaylar bağlamaq Azərbaycanın milli adətlərindən sayılır. Bəzi adətlər bu gün də bölgələrimizdə öz aktuallığını qoruyub saxlamaqdadır. Gözəl kəlağaylar bizim diqqətimizi həmişə cəlb etmişdir. Bu gün də cəlb edir. Bildiyimiz kimi kəlağayı nənələrimizdən qalan bizə bir işsi, bizim milli sərvətimizdir. Bu məqsədlə mənim özüm də kəlağaya çox böyük həvəsim var. Kəlağay çeşidləri məni çox sevindirir. Müxtəlif çeşiddə kəlağaylar var. Müxtəlif rənglərdə, ölçülərdə kəlağay var. Kəlağaylardan ən çox xoşuma gələn soğanı kəlağayıdır ki, bu qədimdən nənələrimizin baş örtüyü olmuşdur. Bu gün də var. Çox keyfiyyətlidir, incədir. Necə deyərlər, üzük qaşından keçən bir kəlağaydılar. Bir sözlə, milli xüsusiyyətlərimizin əsas daşıyıcılarından biri olan kəlağayda nənələrimizin nəfəsi, doğmalı xərarəti var. Bu sənəti yaşadanlar var olduqca bu nəfəs də daim duyulacaq. Məhz buna görə də milli dəyərlərimizin qorunmasına yüksək diqqət və qayğı göstərilən ölkəmizdə kəlağayı sənətinin inkişafı da diqqət mərkəzində saxlanılır. Gülgəz Mustafayeva, Aytac Ziyəddinova, Ragib Cəfərov, Şəki.